Dəyərli və əziz müştərilərim, hər birinizi salamlayıram. Yeni gündə Xırdalan şəhəri tam mərkəzdə, Heydər Əliyev Parkının qarşısında, bu gördüyünüz Səmaşalıq Sarayının yanında Turan Bank tam mərkəz. Bu gördüyünüz Heydər Əliyev Parkıdır, əsas prospekt yolu. Bir dənə evimiz satışa çıxıb. Ev çox gözəl bir evdir. Ev çox ideal bir evdir. Videonun əvvəlində göstərdiyim evin giriş hissəsi idi, lifti. Yəni liftin qarşısı. Binada iki sürətli lift, qaz, su, işıq, kupça, ipoteka yararlıdır. Əsas giriş hissəsi bu hissədir. Girişdə belə bir güzgü yığılıb. Hamam sanuzeli burada yerləşir. Gördüyünüz kimi bütün aksesuarlar hamısı quraşdırılıb və hazırdır. Ev çox qəşəng bir evdir. Həqiqətən xoşum gəlir, səliqəli bir evdir. Burada mətbəx hissəsi yerləşir. Geniş ölçüdə mətbəxi var. Burada evin yataq otağıdır. Nəzərinizə çatdırıram ki, Xırdalan şəhərinin tam mərkəzindədir. Evdə yaşayış olub təmirdən sonra, amma yaşayış olmayıb. Təmirdən sonra heç kim yaşamayıb evdə. Pərdələridir, lüstrüdür, hamısı hazırdır. Mətbəxdən də balkona çıxmaq üçün yeri var. Və keçək evin qonaq otağına. Belə bir çox gözəl, səliqəli qonaq otağı var. Ölçülər görürsünüz genişdir. Lüstrləri asılıb, gizli işıqlardır, TV stendi bu hissədə yerləşdirilib. Bax belə bir səliqə dekoru da var. Xırdalanda tam mərkəzdədir. Mərkəz dedikdə Heydər Əliyev Parkı yada düşür. 68 kvadratdan ibarət kupçalı ipotekaya tam olaraq yararlı bir mənzildir. Satış qiyməti təyin olunub 116 min manat. Real alıcı ilə təbii ki, qiymətli yerində danışmaq mümkün olacaq. Bu günü bu qədər. Sağ olun, özünüzdən müğayət olun.